Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə çox ucuz qiymətə Xırdalanda iki otaqlı həyət evi təqdim edirik. Həyəti yoxdur. Görürsünüz, girən kimi dəhlizdir. Dəhlizin sol tərəfində sanitar qovşağı, su, qaz, işıq, kanalizasiya daimi var. Təmirdən yeni çıxıb və təmirdən sonra mənzildə yaşayış olmayıb. Qonaq otağımız. Belə bir qonaq otağımız var. Qiyməti cəmi 37 min manatla satışa çıxıb, aşağı yeri var. Real müştəriyə aşağı yeri var. Suyu, qazı, işığı, kanalizasiyası. Burada yataq otağımız yerləşir. Döşəmə laminatdır, divarlar dekoraboyla işlənib. Yel çəkən bir mənzildir. Hər iki tərəfə baxışı pəncərəsi var. İndiki qiymətlərlə 37 min manata çox gözəl təklifdir. Burada isə mətbəx yığılıb. Ümumi sahəsi 60 kvadratdır. Cəmi 37 min manata sənədi bələdiyyə qiymətləndirməsi. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.